Aleykümselam Rahmetullahi ve Berekatuhu. Qardaş sual verdi ki, e, qardaş Abdurrahim Muradlı deyir ki, əgər hansısa alim kimisə təfsilatlı cərh edibsə, başqa bir alim tədil edibsə, kim hansı rəyi istəyir, özü üçün mötəbər saysın. Amma heç kim heç kimi qınamasın və buna görə kiməsə Umeyi demək düzgün deyil. Bu qayda düzdür? Yox, yox, bu düz deyil. Bu düz deyil, yəni bu xətadır. Nə üçün? Şərk yoxdur. Yəni bizim qardaşa böyük hörmətimiz var. Amma yəni Allahın, Rasulunun mənhəcinə olan hörmətimiz, sələflərin mənhəcinə olan hörmətimiz hər şeydən öncədir. Və bu qayda düz deyil. Düz deyil demək ki, bir kimsə bir alimi cərh eləyir, başqa birisi də ki, onu tədil edirsə, hansı rəyi istəyirsən, mötəbər görürsənsə götür. Bu düz deyil. Bu insanları zəlalətə sürükləməkdir. Bu insanları zəlalətə sürükləməkdir. Nə üçün? Çünki sən əgər bunu qapını açırsansa ki, kim hansı rəyi istəyir götürsün, onda insanlar gedəcək, hansı ki onu təzkiyə edən, tədil edən kimsənin rəyini götürənlər də olacaq. Elədirmi? Kimsə gedəcək, o rəyi də götürəcək. Və artıq o kimsə o rəyi götürdüsə ki, bu kimsə bidətçi deyil, təzkiyə edənlərin, tədil edənlərin rəyini götürdüsə, artıq yəni bu qapı açılır ki, həmin o bidətçinin və yaxud da ki, həmin o cərh olunan kimsənin bidətlərinə insanlar düşsün. Həmin o kimsənin bidətlərinə insanlar düşsün. Və bu, vallahi ki, yəni ki, çox əzəmətli təhlükələr var bu sözün arxasında. Yəni bu Allahın şəriətinin hədim olunmasına, yəni sökülməsinə gətirib çıxarır. Bu boyda yəni naslar var, bu boyda ayələr, hədislər var, bu boyda sələfin mövqeyi var bidət əhlinə qarşı olan. Aydındır. Əgər bu cəhd təfsilatlı olubsa, bəyan olunubsa, təfsir olunubsa, yəni bu cür sözü demək düzgün deyil. Bu cür sözü demək düzgün deyil. Vallahi ki, düzgün deyil. Yəni ki, sələfilərdən sən gör nə qədər sözlər var. Yəni onda bu qədər onlardan varid olan əsərlər, sələflərdən bidət əhlinə qarşı varid olan bu qədər mövqelər hamısını divara çırp. Nə üçün? Çünki kim istəsə, hansını istəsə götürə bilər. Heç kimə etiraz eləmə. Bu cür şey düzgün deyil. Bu, əhl-i-sünnə və cəmaətin mənhəci deyil. Vallahi ki, bu cür söz hansı alim olursa olsun, ona ərz olunsa, o alim yəni yaxşı danışmayacaq bu məsələ barəsində. Yox, bu düzgün deyil. Əgər təfsilatlı olunarsa, bəyan olunarsa, səbəbi bildirilərsə, kimliyindən asılı olmayaraq onu təzkiyə etsin. Kimliyindən asılı olmayaraq onu təzkiyə etsin, cərh öndədir. Barakallahu fikum. Və həmçindir ki, heç kimi qınaması və buna görə kiməsə Umeyi demək düzgün deyil. Yox, qınanır. Ələxsusdəki tələbi olarsa, vəbşi qınanır. Çünki o insanlardan daha çox biləndir. Qul həl yəstəvullədinə ya'ləmunə vəllədinə lə ya'ləmun. De ki, bilənlə bilməyən eynidir. Əlbəttə ki, yox. Əlbəttə ki, bilənlə bilməyən eyni deyil. Və bilən əgər bunu təzkiyə edirsə, bunu müdafiə edirsə, onun qınanması avam cəmaatdan daha öncədir və daha üstündür. Və onun günahı da onlardan daha şiddətlidir. Yox, bu düzgün söz deyil bu.